Salam əziz şagirdlər, hoş gördük sizin. Bugün sizinlə birlikdə Həyat Bilgisi 3-cü sinif dərsindən heyvanların qruplaşdırılması mövzusu ilə bağlı kiçik bir layihə işləmək istəyirəm. Siz keçən ki Həyat Bilgisi dərsindən də bilirsiniz ki, heyvanlar 2 qrupa bölünür, suda yaşayanlar və quruda yaşayanlar. Bugün isə biz quruda yaşayan heyvanları qruplaşdırmağa çalışacağıq. Quruda yaşayan heyvanların qruplaşdırılması üçün bizə ağ kağız, yapışqan və heyvanların şəkilləri lazımdır. Bu şəkillərdən gördüyünüz kimi suda və quruda yaşayan heyvanların fotolarıdır və biz bunların içərisində ilk növbədə quruda yaşayanların şəkillərini ayırmalıyıq. Delfin suda yaşayır. Ayırırıq. Maral, limon quruda yaşayır. Balıq suda yaşayır. Digər heyvanlar isə hamısı quruda yaşayan heyvanlardır. Bu heyvanları qruplaşdırmaq üçün əvvəlcədən müəyyən etməliyik ki, quruda yaşayan heyvanları torpağın altında yaşayan, torpağın üstündə açıq səhrada yaşayan heyvanlar və ağacda yaşayan heyvanlar şəklində qruplaşdırmağa çalışaq. Əvvəlcə adlarını yazaq. Birinci torpağın altında yaşayanlar. Torpağın altında yaşayan heyvanlar bir iki xarakterik xüsusiyyətə malikdirlər. Bu barədə sizin həyat bilgisi dərsinizdə də məlumat verilib. Bu xüsusiyyətlər ondan ibarətdir ki, torpağın altında yaşayan heyvanların əvvəla bədənləri balaca olur, boyunları olmur, dişləri iti olur və ön ətrafları ilə yerin altını qazmaq bacarığına malik olurlar. Ön ətraflar deyiləndə də təbii ki, əllər nəzərə tutulur. Bu şəkillər arasında biz Köstəbəyin və çöl sıçanının belə bir xüsusiyyətə malik olduğunu bilirik. Ona görə bu şəkilləri seçərək yapışdırırıq. Yaxşı olardı ki, bu canlıların adlarını da qeyd edək. İkinci yerdə isə açıq sahələrdə yaşayan canlıları qruplaşdıracaq. Burada biz bir neçə canlımız qalıb ki, açıq sahələrdə yaşayan canlıların əsas xüsusiyyəti onlarda ayaqlar, ətraflar, ayaqlar yaxşı inkişaf edir, yəni yaxşı qaçmağı bacarmalılar və yaxşı görmək qabiliyyətləri olur. Buradakı canlıların içərisində biz görürük ki, ceyran var, maral, zürafə və dəvə quşu. Siz özünüz də bir qədər araşdırma aparsanız, bu canlıların çox yaxşı qaçmaq bacarıqların olduğunu öyrənə bilərsiniz. Və şəkillərindən də bunu müşahidə etmək mümkündür. Və bayaq da dediyim kimi, yaxşı olar ki, adları qeyd olunsun. Ceyran, maral, zürafə və dəvə quşu. Burada bizim iki şəklimiz qaldı. Bunlar isə ağacda yaşayan canlılardır. Sərçə və meymun. Bunları da bir qrupda qruplaşdıra bilərik. Üçüncü isə ağacda yaşayan canlılar. Bu şəkili yapışdırırıq. Və mütləq altında adlarını qeyd edirik. Mən sizə yaxşı görünsün deyə, açıq aydın görünsün deyə bunu iki kağızda yerinə yetirdim, amma siz bunu bir kağız üzərində də reallaşdıra bilərsiniz. Beləliklə, biz quruda yaşayan canlıları bu şəkildə qruplaşdırdıq. Eyni şəkildə layihəni siz də reallaşdıra bilərsiniz. Mən sizə uğurlar arzulayıram.